Heydər Əliyev Fondu və Səhiyyə Nazirliyinin birgə təşkilatçılığı ilə Masallı və Lənkəran rayonlarında 14 noyabr Ümumdünya Diabet Günü ilə bağlı humanitar aksiya keçirilib. Aksiya çərçivəsində həkim endokrinoloqlar sakinləri diabet, onun risk faktorları, müalicəsi və fəsadları barədə məlumatlandırıblar. Masallı rayon mərkəzi xəstəxanasının poliklinikasında səhər saat 8-dən başlanan aksiyada sakinlərdən şəkərin təyini ilə bağlı analizlər götürülüb və nəticələrdən asılı olaraq lazımi tövsiyələr verildi. Aksiyada Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliyinin könüllüləri tərəfindən sakinlərə müxtəlif marifləndirici buklətlər paylanıldı. Bildirək ki, Masallıda 6000-ə yaxın insan şəkərli diabet xəstəsi kimi qeydiyyatdadır. Bu aksiyanın keçirilməsindən məqsəd diabetlə bağlı əhali arasında maarifləndirmə tədbirlərinin gündəcləndirilməsi məqsədi güdür. Əhali arasında qanda şəkərin miqdarını ölçməklə onlarda diabet olub-olmamasının ilkin diaqnostikası həyata keçirilir. Saat 11:00-a kimi davam edən aksiyada 150-yə yaxın Masallı rayon sakini pulsuz müayinə olundu. Rayonumuzda şəkər aksiyası keçirilir. Mən də gəlmişim bu aksiyaya qoşulmağa. Bu çox qorxunc xəstəlikdir. Ona görə mən də öz qanımı yoxlatdım, şəkərimi yoxlatdırmağa gəlmişim. Eşitdim ki, burada aksiya gedir. Mən də gəldim, özümü yoxlatdırdım. Şükür Allah, yaxşıdır. Razılığımız da var. Şəkər xəstəsi deyiləm, amma yoxlatdırmağa gəlmişəm. Lənkəranda da Mərkəzi Xəstəxananın Poliklinika şöbəsində təşkil olunan aksiyaya səhər saatlarından başlanıldı. Sakinlərdən həkim endokrinoloqların köməyi ilə şəkərin təyini ilə bağlı qan analizləri götürülüb. Bu xəstəliyin fəsadları haqqında məlumatlar verilib. Bildirək ki, Lənkəran Poliklinikasında 6500 şəkərli xəstə qeydiyyatdadır. 5-6 ildir şəkər xəstəsiyəm, ilə darman içirəm, yoxlayıram. 20 ildir şəkər xəstəsiyəm, şəkərimi yoxladılar, 280 dedi. 3-4 ildir var idi belə. Məndə var idi, indi deyir, ücə yoxdur şəkər. Şəkərli diabetin də bildiyimiz kimi çoxlu fəsadları olur. Ayaqlarda amputasiya, böyrək çatmamazlığı, gözlərdə körlük və bir sıra xəstəliklərlə müşayiət olunur. Keçirilən aksiyanı, tədbiri çox dəstəkləyirik. Bunun xalqımıza çox böyük köməyi olacaq gələcəkdə müalicənin vaxtında başlamaq və ağırlaşmaların qabağını vaxtında almaq məqsədi ilə. Ölkəmizdə diabetə qarşı mübarizə məqsədi ilə 2016-2020-ci illər şəkərli diabet üzrə dövlət proqramı qəbul olunub. Proqram çərçivəsində şəkərli diabet xəstələrinin vahid elektron registrinin və məlumat bazasının təkmilləşdirilməsi, onların dərman preparatları özünə nəzarət vasitələri ilə davamlı təmin edilməsi və digər tədbirlər həyata keçirilir. Aygün Əliyeva, Rəcəb Hüseynzadə, Elvis Nəsilli, Lənkəran, Masallı.